Açıqlamırsınız. Ağıllı ol, yox. Vəkillə danışırsınız. Mən deyirəm ki, açıqlamalısınız nəticələr. Siz də deyirsiniz ki, gedin MSK-ya deyin ki, filan məntəqə açıqlamır. Bugün Mərkəzi Seçki Komissiyasının keçirilən iclasında 46 saylı Şirvan Seçki Dairəsi üzrə nəticələrdə şübhəli məqamlar olduğundan baxılması üçün 46 saylı Şirvan Seçki Dairəsinə göndərilib. Qeyd edək ki, ötən gün Şirvanda minlərlə insan imza toplayaraq bu dairənin nəticələrini şəffaf saymadıqlarını bildiriblər. Bundan əvvəl də Şirvanda bir neçə namizəd bir araya toplaşıb Mərkəzi Seçki Komissiyasına şikayət etmişdilər. Qeyd edək ki, Şirvanda 9 fevral seçki günündə xeyli saxtakarlıq faktları aşkarlanıb və mətbuatda yayımlanıb. Bunlar yığışdırılmamış. Bu da qutu. Açılıb bu qutu. Bu qutu açılıb. Nə, nəticəni açıqlayırsınız, açıqlamırsınız. Saat 12-də açıqlamalıydınız rəsmi olaraq. Bunun bundan başqa variantı yoxdur, demirsiniz. Nədən gizlədirsiniz, kimdən gizlədirsiniz? Neçə nəfər iştirak edib, mən siyahını üzləşdirməliyəm. Mən vəkiləm. Seçki prosesinə mani olmur. Mən mani olmuram. Onunla yanaşı, mən həm də jurnalistəm. Kanal 13-ün internet televiziyası. Mən yaxınlaşdım, mənim içimdəki şübhə ilə mən gəldim, yaxınlaşdım. Gördüm ki, siz orada zabit. Siz niyə görə bəs işarələnməmiş bulten niyə atırsınız ki bəs ora? Bağlı ilə mənlə açılma, bağlı ilə elənmərsiniz. Siz saxtalaşdırırsınız seçkini. İltizamla da orada işarələnməyib, saxtalaşdırmış bulten niyə atırsınız ki iltizamın adına yığır sonra?